dinləməyə vaxtınız yer. Batı Qaradəniz izləyiciləri. Öndə olanlar proqramında xoş gördük sizləri. Öndə olanlar proqramının bugünkü misafiri Gəncə İş Adamları İctimai Birliyinin sədri, Zəfəroğlu Şirkətlər Qrupunun sahibi Zəfər Məmmədovdur. Hər vaxtınız yer, Zəfər bəy. Hər vaxtınız xeyir. Zəfər bəy, zəhmət olmasa öncə izləyicilərimizə Zəfər Məmmədov haqqında və Zəfəroğlu Şirkətinin fəaliyyəti barədə məlumat verəsiniz. İlk olaraq bizi belə deyək, işıqlandırdığınız üçün sizlərə təşəkkürümü bildirirəm. Minnətdaram ki, gəldiniz bu günləri bizi çəkiliş aparırsınız bizə. Deməli, Zəfər Məmmədov haqqında sizə qısa bir məlumat verək. Dediyiniz kimi, Zəfər Məmmədov Gəncə şəhərində doğulub, anadan olub, hüquq fakültəsini bitirib. 2010-cu ildə Zəfəroğlu İnşaat şirkətini yaratmışam və hal-hazırda şirkətimizin 6 qolu var. Zəfəroğlu İnşaat, Zəfəroğlu Mebel, Zəfəroğlu Pərdə, Zəfər Travel, Zəfəroğlu Akademiya və Zəfəroğlu Elektrik. Bildiyiniz kimi bu yaxında Gəncə LED lampa istehsalı fabrikamızı da qurduq. Bu da Zəfəroğlu ailəsinə yenə daxil oldu. Yəni Zəfəroğlu İnşaat haqqında bu qədər. Yanılmırsa hüquq fakültəsini bitirmisiniz. Bəli. Bəs biznes olan marağınız nədən yaranıb? Bəli, hüquq fakültəsini bitirmişəm. Bu mənə həmişə verilən çox suallardan biridir. Hüququ bitirdim, sonra magistraturasını bitirdim və hüquq sahəsinə böyük bir marağım var idi. Amma artıq işin real tərəfinə keçdiyimdə baxdım ki, hüquq fakültəsində daha, yəni o hüquq fakültəsini bitirdikdən sonra çalışmaq daha ciddilik tələb eləyir və düzgün iş rejimi səhər 8, axşam saat 9 və bir də hüquq fakültəsində işləyənlər yetərincə psixoloji olaraq çox ciddi bir təzyiqlər olur. Güclü olmalıdırlar. Nə üçün? Çünki hər kəs problemlərini gəlir danışır, hər kəs problemlərinin həllini danışır. Bu da məni müəyyən qədər yordu. Onun üçün qərar verdim ki, biznes sahəsinə keçsəm və biznes sahəsində özümü uğurlu olacağımı düşündüm. Xəyallarımı reallaşdırmaq biznesə daha rahat oldu. Və çox şükür ki, də keçdim. Bu günümdən də razıyam, məmnunam. Zəfər Məmmədov gündəlik iş proqramı necədir? Bu haqda zəhmət olmasa. Əslində, sahibkar olaraq gündəlik iş proqramımız həqiqətən çox dolu olur. Çünki özümüzdən asılı olmayaraq artıq mən görüşlərimiz salınır. Deyək ki, bu günü götürək, bu günləri bir tədbirdən gəlmişik, yenidən sizlə çəkilir və ortada iki görüşümüz var, sonda da bir yaxın dostumuzun toy məclisi var. Yəni, gün rejimimiz budur. Hər gün mütləq qaydada bir görüşlərimiz olur, hər gün mütləq qaydada bir tədbirlərimiz olur. Amma tam məsuliyyətimlə, əminliyimlə deyə bilərəm, bunların böyük şərəti məni yormaq əvəzinə daha da böyük bir enerji verir. Dünyada baş verən siyasi gedişlərə baxınca, biznes sahəsindəki risklər çoxlarını qorxudur. Bəs sizi necə? Əslində, bilirsiniz, dünya çox sürətlə inkişaf edir. Biznes sahəsində risklərdən qorxmaq yox, əksinə bu risklərin üzərinə getmək lazımdır və biznesimizi düzgün tənzimlədikdən sonra əminliklə deyirəm ki, çox da böyük bir risk olmur və o problemləri rahatlıqla yenmə imkanlarımız olur. Risk o zaman olur ki, biz düzgün bir layihəni düzgün dəyərləndirmirik və düzgün araşdırmırıq. O zaman o riskləri görmürük və bu risklər qarşımıza çıxdığı zaman problemlər yarada bilir. Düzgün analiz etdikdən sonra mən heç bir risk görmürəm. Biznes sahəsində irəliləmək üçün bir biznes adamı özünü nələrlə təkmilləşdirir? Bilirsiniz, biznes sahəsində irəliləməkdən ötürü ilk olaraq bu sahəni düzgün bilməlisin. Yəni, qurduğunuz biznesi düzgün analiz eləməlisiniz, rəqiblərinizi düzgün tanımalısınız və gələcəkdə addım atacağınız layihələri öncədən planlamalısınız. Bir də biznes elə bir sahədir ki, deyər ki, biz bir biznesimizi açdıq və biz bunun üzərində dayandıq, əminliklə deyirəm ki, bir müddət sonra batacaqsınız. Biznesdə davamlılıq lazımdır və yenilik lazımdır. Hər hansı bir biznesi qurdunuzsa, onun dayanmadan inkişaf elətdirməlisiniz. Yoxsa sürətlə gedən inkişafın qarşısında tab gətirə bilməyəcəksiniz. Deyirlər, yaşamaq üçün məhəbbət nə qədər vacibdirsə, pul da o qədər vacibdir. Bəs siz necə düşünürsünüz? Mənim düşüncəmə görə yaşamaq üçün nəinki məhəbbət, nə də ki pul. Bunların ikisindən önəmli olan hüzur lazımdır. İnsanın hüzuru olmalıdır ki, ömrü uzun olsun və rahat həyatı olsun. İstəyir nə qədər pulunuz olur olsun, hüzurunuz yoxdursa, o yaşamaq düşünürəm ki, düzgün yaşam deyil. Və nə qədər çox məhəbbətiniz olur olsun, yenə də hüzurunuz yoxdursa həyatınızda, o məhəbbətin də bir faydası olmur. Ən gözəli balanslıdır. Yetərin qədər, yəni mümkün qədər pulunuz olmalıdır, yetərincə o qədər də məhəbbətiniz olmalıdır. Bu zaman sizin düzgün hüzurunuz olur və düzgün yaşamınız olur. Bir çox iş yerlərində təcrübəsi olmayanlara işə götürmürlər. Hı-hı. Bir sahibkar kimi
Sizce bu ne dərəcədə doğrudur? Bilirsiniz, bu çok aktual bir mövzudur. Biz bununla bağlı özümüz akademiyayı açdıq. Zəfəroğlu Akademiyanı ona göre təsis etdik ki, özümüzə ehtiyac olan işçilerimizi daha çox dizayn, memarlıq sahəsi üzrə oradan yetişdirib götürürük. Təcrübəsi olmayanları təbii ki, hər bir vətəndaşın, hər bir sahibkarın sosial məsuliyyətidir ki, ona mütləq qədədə təcrübə keçməyə dəstək olmalıdır. Və biz buna ənənə halını almışıq, neçə illərdə davam elətdiririk. Universiteti bizim sahəmiz üzrə olan, bitirən, həmən ixtisas üzrə olan tələbələri mütəmadi olaraq təcrübələrə dəvət edirik, onlara təcrübə keçirik, hətta yetənəkli olanları öz akademiyamızda ödənişsiz olaraq təhsil veririk və sonra da mümkün qədər işlə də təmin edirik. Yəni, təcrübəsi olmayan bir gənci, sizin təcrübəniz yox deyən, biz sizi işlə təmin eləmirik yanaşması, məncə ən səhv yanaşmadır. Hər kəs, hər bir sahibkarın borcudur və sosial məsuliyyət götürür üzərimizə ki, hər kəsə təcrübə örgü keçməkdə biz dəstək olmalıyıq. Hər bir iş adamının işində əlavə maraq göstərdiyi bir hobbisi var. Bəs sizin necə? Bilirsiniz, hər kəsin bir hobbisi ola bilər. Mənim bir hobbim yoxdur. Və bu hobbilər çox maraqlıdır ki, dayanmadan dəyişir. Bir gün kitabı oxumağa hobbim olursa, marağım olursa, sabahsı günləri dağ yarışlarında deyək ki, off-road maşın sürməyə xoşum gəlir. Və ondan sonra bir gündə tamam başqa gəzinti hobbimiz olur ki, bunu daha çox sevirik. Yəni, mütəmadi olaraq, bilmirəm bürcümləndir, bilmirəm ilimləndir, bilmirəm xarakterimləndir. Mütəmadi olaraq bir hobbim var deyə bir şeydən yapışmıram. Gündəmin, yəni yeniliyə maraqlıyam. Nə bu günləri ürəyim istəyirsə, o mənim hobbimdir, belə yaşayıram. Bir biznes adamı və bir hüquq adamı olaraq sizcə həyatda hər şeydən çox nəyə ehtiyac var? Hüzura. Mütləq qaydada. Sizin hüzurunuz olmasa, hər şeyiniz var, hüzurunuz yoxdur. Əmin olun ki, sizin heç bir şeyiniz yoxdur. Xarici ölkələr, o cümlədən qardaş Türkiyə ilə əməkdaşlıq edirsinizmi? Biz xarici ölkələrlə əməkdaşlıq edirik, amma bunların ən başında gələn təbii ki, qardaş Türkiyədir. Bildiyiniz kimi bizim birliyimiz də var və ilk olaraq səfər etdiyimiz, ilk olaraq əməkdaşlıq qurduğumuz Türkiyə ilə bağlı olan iş adamları birlikləri oldu, Türk iş adamları ilə tanışdıq və biznesimizdə də, indi hal-hazırda mebelimizdə, Fıroğlu mebelin bir sərgi var, Türkiyədə keçirilir. Ən birinci sərgi gedəcəyimiz yer Türkiyədir. Yəni, ən sıx əlaqələrimiz qardaş Türkiyə iləndir və bu belə də davam etdirilməlidir deyə düşünürəm. Artıq digər ölkələr qardaş Türkiyəmizdən sonra gəlir. Başqa hansı ölkələr? Yəni biz təxminən deyəndə Türkiyədən əməkdaşlığımız var, İtaliya ilə müəyyən əlaqələrimiz var, Almaniya ilə əlaqələrimiz daha çoxdur, yaxşıdır, Ukrayna ilə əlaqələrimiz var, Dubai ilə əlaqələrimiz var. Yəni baxır bugünkü günlər bizə nə lazımdır, hansı ölkə ilə əməkdaşlıq lazımdır. Çinlə əlaqələrimiz var, Zəfəroğlu Elektrikin istehsal edəcək dəzgahları Çin dövlətindən tədarük etdik. Yəni günümüzün ehtiyacına uyğun olaraq dövlətləri müəyyənləşdiririk. Regionların inkişafına dair yeni və nə kimi iş planları düşünürsünüz? Bu çox önəmli və aktual mövzudur və bugünkü günləri də dövlətin ən böyük maraqlarından biri regionların inkişafıdır. Və biz də bu üzrə çox belə deyək, birlik olaraq fokuslanmışıq. Regionların inkişafında planlarımız nədir? Ki, olaraq onu vurğunuyum ki, bugünkü günləri Bakı şəhəri və Abşeronda biznes qurmaqdansa, regionda biznes qurmağın avantajları daha çoxdur. Nədir bu avantajlar? Qısa bu barədə məlumat verim sizə. İlk olaraq işçi potensialı. Deyək ki, biz burada bir işə götürəcəyimiz şəxsə verəcəyimiz əmək haqqı 1000 manatdırsa, əminliklə bu regionlarda 600 manatdır. Yəni, ilk olaraq buradan sahibkar olaraq böyük bir müəssisə qurusunuzsa və bu müəssisədə 100 nəfər çalışacaqdırsa və burada 130-140 faiz sizin belə deyək, sadəcə əmək haqqından qabağa düşəcəyinizi düşünün, görün nə qədər böyük bir vəsait eləyir. Bununla da yekunlaşmır. Və istəyir icarə haqqı, istəyir alıb dikəcəyiniz torpağın dəyəri və istəyirsə də vergi güzəştləri hər biri regionlarda daha çoxdur. Və bütün sahibkarlara tövsiyə edirəm ki, bizneslərini regionlara daşısınlar. Çünki regionlar xam torpaqdır. Bugünkü günləri əkilməmiş bir torpaqdır. Regionlarda bu günləri təməli qoyulan bizneslərin gələcək 10 ildə çox böyük bir perspektivi gözlənilir. Və bunun da zamandan hər kəs şahid olacaqdır. Bölgələrdə sahibkarlığın inkişafı üçün vergi güzəştləri tətbiq edilirmi? Bəli, edilir. Mən bayaq fikrimində də vurguladım. Əlbəttə ki, yəni bu artıq neçə illər də olunubdur. İndi də güzəştlər tətbiq edilir. Bir də bilirsiniz necədir? Bölgələrdə sadəcə olaraq mən Gəncəmizdən misal gətirirəm. Sadəcə vergi güzəştlərlə deyil də, sahibkar hər hansı bir yerə investisiya etməyindən ötürü mütləq qaydada ora güvənməlidir. Bu bir mənalıdır.
Yəni regionlarımızda mən Gəncəni yenə deyirəm misal götürürəm. Bugünkü günləri investisiya etmək üçün çox rahat şərait var. İstər şəhər rəhbəri icra başçısından tam belə deyək də ən aşağıda olan məmura qədər hər kəs dəstək olmağa hazır və rahatdır. Biz də bir üzv olaraq əlimizdən gələn bütün dəstəyi göstəririk. İstəyir investisiya qoyan şəxsin qarşısına çıxan məsələlərin həllində, istəyir dövlətlə hər hansı bir əlaqələrin qurulmağında dəstək göstərir və ya digər şəhərimizdə qoyacaq investisiyayla bağlı düzgün işçilərin, kadrların tapılıb seçilib təqdim olunmasında bir sözlə regionların inkişafı üçün hər cür dəstəyə biz hazırıq və önəmli olduğunu hər zamanda vurğulayırıq. İstər pandemiya dövründə, istər 44 günlük vətən müharibəsi dövründə bildiyimiz kimi sizin də bu sahədə dəstəyiniz çox olmuşdu. Zəhmət olmasa bu haqda bir ətraflı danışardınız. Bilirsiniz, pandemiya dönəmi bizim gözləmədiyimiz bir dönəm idi. Həqiqətən biz belə bir təcrübə yaşamamışdıq. Bizi nə qarşılayır deyə bir anlayışımız yox idi. Biz ilk olaraq sizlər kimi internetdən baxdıq ki, Çində bu cür pandemiya yaranıb və bu cür virus yaranıbdı. Artıq pandemiya elan olundu və yavaş-yavaş bizim ölkə qədər gəldi çıxdı. İlk olaraq pandemiya olanda düşünürdük ki, bu maksimum 6 ay çəkər, 3 ay çəkər bu cür. Artıq baxdıq ki, məsələ ciddiləşir. Həqiqətən qapanmalar oldu, yəni ehtiyaclar yarandı. Bir sahibkar kimi və sahibkar kimi deyil, bir vətəndaş kimi hər birimizin sosial məsuliyyəti olmalıdır. Bunu həmişə vurğuluyuram. Sosial məsuliyyət dediyimiz nədir? Bizim bir tikə çörəyimiz varsa və bu bizi qane edirsə, bu demək deyil ki, hər şey qaydasındadır. Ailəmiz üçün nə cür yanaşmamız varsa da, cəmiyyət üçün də o cür yanaşmamız olmalıdır. Çünki cəmiyyət bizim böyük ailəmizdir. Yəni, mən həmişə bu düşüncədə olmuşam. Pandemiya dönəmində baxdıq ki, artıq ehtiyaclar yaranır, artıq ölkə rəhbəri mümkün qədər dəstəklər göstərdi. Bilirsiniz də, Gəncə şəhərində ilk olaraq pandemiyayla bağlı dəstəyi Cənab İcra Başçısı başlatdı. Yəni, izləyirdik ki, görək nələr baş verir. İcra Başçısı başlatdıqdan sonra ikinci dəstəyə biz başladıq. İlk olaraq 150, arxasınca 100, ümumilikdə 500 ailəyə dəstək göstərdi və biz bunu nə cür edirdik? Bildiyiniz kimi çox yoluxmasın deyən hər köyə evlərində idi. Bir qərargah yaratdıq. Həmən qərargaha aldığımız ləvazimatları topladıq və bir-bir bunları paketlədik. Qapılara başladıq daşımağa. Bir neçə qrupa bölündük, qapılara daşıdıq ki, mümkün qədərində, bacardığımız qədər dəstək olaq. Bilirsiniz, bizim millətin ən möhtəşəm tərəflərindən biri həqiqətən də bir-birinə olan bir bağlılığı var. Fərq eləmir, bu cənub bölgəsidir, şimal bölgəsidir, aram bölgəsidir, heç bir önəmi yoxdur. İnsanlar lazım olan momentdə birləşməyə çox yaxşı bacarırlar. Bu pandemiya bizi birləşdirdi ilk olaraq. Biz bu pandemiyada özümüzün o neçə zamandır itmiş görmədiyimiz tərəfimizi gördük və bu bizi qürurlandırdı. Biz də bu layihəyə qatıldıq, çox da yaxşı nəticələr verdi, çox şükür Allaha. Pandemiyanı digər ölkələrə nisbətdə bu günə qədər şükürlər olsun ki, çox yaxşı keçirmişik. Təbii itkilərimiz oldu, hər ölkədə olduğu üçün bizdə də itkilərimiz oldu, amma o qədər böyük ajotaj olmadı. Hansı ki, internetdə, televiziyada baxırdıq ki, digər ölkələrdə yolun ortasında insanların meyitləri var və çox ağır bir acınacaqlı durumlar var. Çox şükür Allaha düzgün idarə etmə quruldu deyərdim, düzgün bir strategiya, sistem yaradıldı və bu günə qədər gəldik çıxdıq. Qaldı vətən müharibəsi. Vətən müharibəsi daha çox yaradı yerimizi. Bilirsiniz, nə baş verməklə nasıl olmaq istəyir? Bu günləri ən şad günümüzdür. Orada vurğulanan sağlıqlardan biri olur ki, inşallah Qarabağımız düşman tapdağından azad olunur. Yəni, artıq bu kəlmə deyiləndə hər birimizin içərisində elə bir nəsə bir tikan olur da, bir cız eləyir ürəyimiz ki, o bu havamız, o tişənlənməyimiz bir anlıq kədərə çevrilir. Belə bir narahatçılığımız var idi. Təbii, bunu bütün Azərbaycan əhalisi, özünü Azərbaycanı hesab edən hər kəs yaşayırdı. Biz bu müharibəni çoxdan gözləyirdik. Həqiqətən elə bir ki, tam olaraq dolmuşduq. 30 il az bir müddət deyil. İnsan ömrünün yarısıdır. İnsan ömrünün yarısı işğalda qalıb torpaqlarımız. Və bir gün yatdıq, səhərsi durduq ki, səhər tezlənən Cənab Prezidentin çıxışı oldu. Artıq müharibə başlayıbdı. Bazar günüdür, səhv eləmirəmsə. Səhv eləmirəmsə yadımdadır. Və o dəqiqə qərar verdik, zəng elədim dostlarımıza ki, haradasız, biri də orada, biri də burada. Dedim, bizim gəncədə bir ofisimiz var. Gəlin, yığılaq ora. Yığıldıq, tamam, oturduq maşına birbaşa Tərtərə. Getdik Tərtərə.
Getdik tərtərə nə lazımdır, nə edə bilərik? İçin olaraq dava dərman düşündük ki, ehtiyac var, biraz maraqlandıq. Əlimizdən gəldiyi qədər dava dərman lazım olan dərmanları apardıq, arxasından qida lazımdır, qida apardıq. Düzdür, çox şükürlər, dövlətin hər bir şey var idi. Amma məsəl o deyil idi. Həmən an hər şey ehtiyac var idi. Çünki müharibə dönəmidir. İstənilən ərzaqın çatmağı və ya dava dərmanın çatmağı müəyyən bir vaxt ala bilər, müəyyən bir problemlər ola bilər. Yəni bunu hər kəs anlamalı idi. Yol boyu gedəndə qürurverici bir halına rastlaşdıq. Həqiqətən insanlar bayram kimi yola salırdılar əskərləri. Həqiqətən insanın gözünün dolmaması mümkün deyil idi. Çox yaxşı bir hal idi. Getdik Tərtərə çatdıq. Mən dəstəyimizi göstərdik və Tərtərdə qaldıq bir neçə gün. Ardınca gördük Gəncə şəhərinə ermənilər raket attılar. Həqiqətən bir anlıq adam belə qəribə oldu. Çünki o şəhərdə böyümüşük, oranın abu havasını bilirik, əraziləri bilirik. Gecə internetdə baxırıq, insanın özündən asılı olmayaraq fərqli bir hal baş verir. Durduq təzədən oradan getdik Gəncə şəhərinə. Gəncə şəhərində durum heç də yaxşı deyil idi, nə mənada. Bugün bura raket sərbəst atırdılar, sabah ora raket sərbəst atırdılar. Burada biz nəyi gördük? Həqiqətən şəhər rəhbərliyindən tutmuş ən son şəxsa qədər hamı bir idi. Belə deyək də, balacasından cənab prezidentə qədər hər kəs bir idi. Hər kəs bir yumruq kimi birləşmişdi. Bu gözümüzdən yaş axırdı, o biri gözümüzdə bir sevinç var idi. Bu gözümüzə ağlayırdıq ki, şəhərimiz raket atıldı, bu qədər şəhidlərimiz oldu. O biri gözümüzdən sevinirdik ki, çox şükür Allaha. Bugün bu Ağdəranı aldıq, sabahları digər bölgələrimiz işğaldan azad olundu. Yəni, hər gün həm ağlayırdıq, həm sevinirdik. Yəni, bu ikisini paralel yaşadıq. Çox maraqlı bir hiss idi həqiqətən də. Və biz də dəstək deyəndə, mən bunu demişəm, yenə də deyəcəm, bu dəstək deməyək, bu bizim borcumuzdur deyək. Və biz bu borcu çalışdığımız qədər, əlimizdən gəldiyi qədər, mümkün qədər borcumuzu verməyə çalışdıq. Əlimizdən gəldiyi qədər dəstək olmağa çalışdıq. Raket sərbəsindən zərər görən şəxslər var idi, yəni evləri dağılmış. Onların bir neçəsini bir müddət dəstək oldu və digər dəstəklərimiz oldu. Sonra şəhidlərimiz oldu bildiyiniz kimi. Şəhid ailələri mütəmadiləri ziyarət elədi. İndi gücümüz çatandan əlimiz belə mənəvi, maddi nə imkanımız var? Tam müharibə başlayandan bitənə qədər biz sıx olduq. İnan bir gün Tərtərdə hadisə baş verdi. Tərtər şəhərinə heç kəsi buraxmırdılar, amma biz ora mən bir yiyəcək aparmalıydıq ki, həmən mərkəzdə verək, oradan yuxarı qaldıracaqdılar. Tərtər şəhərinə girdik maşından, onun bir video görüntüsü də var, qarşımızı vurdular. Qarşımızı vurdular, maşın çəkdi sağa, getdi qabağa, o biri tərəfi bir də vurdular. İnanın ki, biz onu verib gələnə qədər görməmişik, elə bir həqiqətən o iqralar olur, oyun olur, oyunun içərisində necə dava gedir, maşından gedir, vurulur. Bir anlıq elə düşündük ki, bir oyunun içindəyik, təbii, qabağa gedir, puranı vururlar, dala qayıdırıq, oranı vururlar. Həm ağlayırıq, həm qorxu var, stres var, həyəcan var. Çox maraqlı bir hissər idi. Çox şükür Allaha bu birliyimiz bizə çox yaxşı bir nəticələr göstərdi. Başda Cənab Ali Başkomandan olmaqla hər kəs düşünürəm ki, öz borcunu layiqincə yerinə yetirdi. Və burdan mən bir şey də arzulayardım. İnşallah bir gün o da baş verər. Necə ki, müharibə dönəmində, pandemiya dönəmində biz bircə bir olduq, bir yumruq olduq, rəhbərimizin arxasında, yanında birləşdik. Dünyada bugünkü günləri iqtisadi bir müharibə gedir. Gözlə görünmür, amma çox böyük bir bu dəqiqə müharibə gedir, iqtisadi bir savaş gedir. Və burada da hər kəsə demək istədiyim olardı ki, gəlin biz bu iqtisadi döyüşdə də birləşək. Pandemiyada 44 günlük vətən müharibəsində necə birləşdiksə, gəlin indi də birləşək. Bu iqtisadi müharibə dediyim nədir? Yeni müəssisələr quraq, yeni zavodlar quraq, regionların inkişafında dövlət proqramına dəstək olaq. Kimin nə gücü çatır? Hər kəs sahibkarlara dəstək olsun. Hər kəs yeni sahibkar olmağı arzulasın. Bir-birimizə dəstək olaq, bir-birimizin yanında olaq ki, iqtisadi müharibədə də qalib olaq. Çünki əminliklə deyirəm ki, iqtisadi müharibə daha ağır müharibədir və nəticələr daha ağır olar. Biz bunu hiss eləmirik. Açılı o günləri bir yerdə idi, bir çıxışımız oldu. Mən müharibə dönəmindən sonraki durumu daha çox pis gözləyirdim. Həqiqətən. Çox şükür Allaha aparılan düzgün siyasətdir ki, nəticəsi gözləndən qədər ağır olmadı.
baxmayın, müharibə dönemindən çıxmış bir ölkəsən. Və hər şey yolunda, restoranlar işləyir, insanlar gedir, gəlir, hamı deyir, gülür. Bu çox ağır bir məsələdir. Bu qədər, belə deyək də, maddi bir yükün altına girdi, bu qədər silah sursatımız getdi, bu qədər büyük bir təziklərə qarşı çıxdıq və paralel olaraq da çox şükürlər olsun ki, işğaldan azad olmuş ərazilərdə bir gün işləyənmadı. Müharibə bu gün qutardı, səhər tezən iş başladı. Yəni, paralel olaraq müharibəni davam elətdirdik. Siyasi arenada döyüşü davam elətdirdik və bundan paralel olaraq işğaldan azad olmuş ərazilərdə yenidən qurma işləri apardıq. Və ölkədə də vəziyyət stabilləşdi, durum da normallaşdı. Bunların hamısını balanslı şəkildə aparmaq çox ağırdır. Qıraqdan baxana, yəni hərdən belə gəlir ki, nə var ki, də bunu elə deyil. Vallahi elə deyil. Adam ailədə 3 nəfər, 5 nəfərlə baxsız ki, başa çıxmaq çətin olur. Şirkətdə işləyirik, 50 nəfər, 100 nəfərlə baxırıq ki, yəni hərə bir ağıldadır, hərə bir düşüncədədir. Hər kəsi eyni fikirə gətirib. Düzgün idarə etməni qurmaq mən qədər bir əziyyətdir. Bir də baxın ki, dövlətin idarə olunması, qıraq təzliklərə qarşı mübarizənin aparılması və paralel olaraq vəziyyəti stabil saxlanılması, buna sadəcə olaraq bravo demək qalır. Başqa heç bir şey. Və çox şükür Allaha bunda da qalib gəldi. İndi düşünürük ki, iqtisadi müharibəmizdə də zamanla qalib gələrik. Necə ki, Qarabağda zəfər çaldı, bu müharibədə inşallah zəfər bizimdən olar. Sonda bir biznesmen olaraq Batı Karadeniz'den dünyaya açılan pəncərəni necə təsəvvür edirsiniz? Və bu pəncərədən dünya türklərinə olan dilekleriniz? Batı Karadeniz'den dünyaya açılan pəncərə bugün gəlib bizim evimizin içərisində bu pəncərədən bir belə deyək də dünyaya baxa biliriksə, demək ki, burada çox yaxşı bir işıq var. Demək ki, bu Batı Karadeniz'den nəinki Azərbaycan dünyanın hər bir yerinə, hətta türk dilli devlətlərə belə rahatlıqla qapı açılacaq. Yəni bu siyasəti alqışlamaq lazımdır. Yəni, alqışlayıram. Həqiqətən də çox yaxşı bir nəticədir. İnanıram ki, biz necə ki, digər ölkələrdə yaşayan türk dilli millətlər Azərbaycanda Zəfər Məmmədovu görürlər və tanıyırlarsa, biz də digər türk dilli devlətlərdə fəaliyyət göstərən sahibkarları, öndə olan insanları biz də tanıyacaq. Bu çox möhtəşəm bir əlaqənin qurulması deməkdir və gələcəkdə də çox yaxşı nəticələrin olacağı deməkdir. Buradan da bütün türk dilli xalqlara, bizi izləyənlərə hər birini salamlayıram. Hər birinə özümüzə nə arzuluyruqsa, həmən qardaş bacılarımıza da onları arzuluyruq. Əminliklə deyirəm ki, türk dilli devlətlərin bir gün birliyi birliyinə nail olunacaqdır. Və biz də evlatlarımıza bu birliyi miras olaraq qoyacağıq. İnanırıq ki, bu da çox yaxın zamanda olacaqdır və bunun üçün də türk dilli devlətlərdə yaşayan vətəndaşlar hər kəs bir olmalıdır və bu birliyi dəstəkləməlidir. Çox sağ olun Zəfər bəy, çox şad olduq. Biz də şad olduq, minnətdarıq, çox sağ olun, təşəkkür edirik gəldiyiniz üçün, bizi dəvət etdiyiniz üçün.